Əlvi öyrənmək üçün həyatda heç bir əngəl yoxdur. Hətta görmək qüsurlu insanlar belə bu gün kitab oxuyub mütaliə edə bilirlər. Bunun üçün xüsusi əlifba mövcuddur ki, görmə problemini insanlar o əlifba vasitəsilə kitab oxuma üstünlüyü qazanırlar. Brail əlifbası adlanan bu yazı növünü ilk dəfə Luis Brail yaradıb. Napoleon Bonapartın sifarişi ilə hazırlanan layihənin məqsədi əsgərlərin gecə pıçıldaşmadan, işıqdan istifadə etmədən göndərilən əmrləri oxumaları olub. İlk vaxtlar 12 şriftdən ibarət olan bu əlifba sonradan təkmilləşdirilərək 6 şrift şəklində düşüb. Bununla da Brailın hazırladığı şriftlər dünyada yayılaraq gözdən əlillər üçün oxuma problemini aradan qaldırıb. Müsahibimiz Jalilə Məmmədova avtomobil qəzasında görmə qabiliyyətini itirsə də bu onun oxumasına maneçilik yaratmayıb. O nəinki Brail əlifbası ilə oxuyur, hətta musiqi ilə də məşğul olur. 1989-cu ildə biz Aləva varədüşdük. Əlavə olaraq təsəyyi ilə ekoma da qaldım. Komadan ayılandan sonra məni Bakiyə, Niyrop, Riqiya bolinisasdan apardılar. Orda 1 ay də sonra ayılanda mən gözlərimi heç görmürdüm. Yeni məktəbə oxudum 2 il. Həm də prancı hərfləri öyrəndim, həm latınca, həm də ərəbcə. Düzdür, barmaqlarımda hissiyat olmamanı qılıb bir barmağımla oxuyuram. Düzdür, deyir insana çətindir, belə yox. Insanda həvəs, ürək başı necə deyim, istəhvarsa o yəni tez öyrənməyə hazırdır. Yəni alhamdulillah 3 aya öyrəndim. Görmə qabiliyyətini tamamilə və ya qismən itirən şəxslər üçün xüsusi kitabxanalar fəaliyyət göstərir. Bu kitabxanalarda yerli və dünya ədəbiyyatına məxsus kitablar Brail əlifbası ilə yazılıb. Burada kitablarla yanaşı xüsusi kompüter avadanlıqları da var ki, oxucuların rahatlığını təmin edir. Texnologiyanın inkişafı məlum sahədən də təsirsiz ötüşməyib fiziki məhdudiyyətli şəxslər artıq brail əlifbası vasitəsilə rahatlıqla kitab oxuyur, mobil telefonlardan istifadə edirlər. Məhdud fiziki imkanlı insanlar üçün Gəncə regionalı informasiya mərkəzi 2011-ci ildən fəaliyyət göstərir. Mərkəzimizdə audio səsli kitabxana, brail əlifbasına olan kitablar, yerli və xarici yazıçıların əsərləri vardır. Mərkəzdə səsli kompüter tədris otağı, sonra sərbəst oxuyan maşın ümumi fiziki qüsurlu insanlar üçün bütün çalışdığımız qədər burada şərait vardır. Fiziki məhdudiyyət bilik əldə etmək üçün əngəl törətmir. Yetər ki, məhdudiyyəti olan şəxs oxumaq istəsin. Unutmaq lazım deyil ki, önəmli olan fiziki deyil, ruhen məhdudiyyətlərin olmasıdır.